Göygöldə 3 avtomobili dəmir ara kəsməyə çırpılıb. Hadisə Bakı-Qazax magistral yolunun Göygöl rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, üzü Qazax istiqamətində hərəkətdə olan dağ markalı 3 avtomobilinin sürücüsü idarəetməni itirib. Nəticədə idarəetmədən çıxan 3 avtomobili yol kənarındakı dəmir ara kəsməyə çırpılıb. Gördüyünüz kimi qəza zamanı 3 avtomobili və onun qoşqu yeri, həmçinin yol təsərrüfatına da ciddi ziyan dəyib. Qeyd edim ki, qəza zamanı sürücü və onun yanında olan sərnişin xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Qəzadan sonra geriyə bu görüntülər qalıb. İdarəetmədən çıxan yük avtomobili hazırda dayandığımız ərazidə dəmir ara kəsməyə çırpılıb. Qəza zamanı təxminən 100 metr ara kəsmə yararsala düşüb. Qəza zamanı xəsarət alan yük maşınının sürücüsü və sərnişini təcili tibbi yardım avtomobili ilə Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəsarət alanlar 1983-cü il təvəllüdlü Ceyhun Məmmədov və 1973-cü il təvəllüdlü Vidadi Məmmədovdur. Yaralılara yardım edilib, ambulator müalicə üçün evə buraxılıblar. Qeyd edək ki, qəzaya düşən DAF markalı yük maşını Tovuza soğan aparırmış. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Arif Vəliyev, APA TV, Göygöl.